bir neçə rayonun icra başçısı dəyişdiriləcək. Bu barədə konkret.az saytı məlumat yayıb. Bildirilib ki, bu ilin sentyabrına qədər ona yaxın şəhər və rayonun icra başçısı vəzifəsindən azad ediləcək. Məlumatlı mənbənin dediyinə görə Qubadlı rayon icra başçısı Malik İsaqov, Şabranın icra başçısı Novruz Novruzov, Qaradağın icra başçısı Süleyman Mikayılov da bu məmurlar arasındadır. Sayt həmçinin yazır ki, vəzifədən gedəcək icra başçılarının bəziləri haqqında hüquqi müstəvidə ciddi ölçü götürüləcək. Sentyabra qədər bir neçə böyük şəhərlərin icra başçılarının da vəzifədən getməsi gözlənilir deyə xəbərdə yazılıb.